Uşaqlar salam. Bugünkü testimizin izahında sizə mürəkkəb efirlər, yağlar və yuyucu maddələr testinin izahını verəcəm. Keçək suallarımızın izahına. Birinci sualda yazıb sintetik yuyucu maddənin formulunu göstər. Biz nə demişdik? Demişdik ki, sintetik yuyucu vasitələr dedikdə ali spirtlərin sulfat turşusunun əmələ gətirdiyi mürəkkəb efirin natrum duzlarına deyilir. Ali spirtlər, yəni yuxarı nümayəndələrdə. Ona görə C variantıdır. İkincidə, yağların sabunlaşma reaksiyasının tənliyini yazın deyir. Baxın, yağlar nədən yaranır? Ali karbon turşularının gliserinlə əmələ gətirdiyi mürəkkəb efirə yağ deyilir. Baxın, Y variantında birinci maddə yağın formuludur və yağların üzərinə natrium OH və yaxud da kalium OH gələndə onlar natrium OH gəlirsənsə orada alınacaq gliserin üstə gələk bərk sabun. Əgər kalium OH gəlsək, onda alınacaq gliserinlə maye sabun. Cavab Y variantıdır. Yağların sabunlaşması o deməkdir ki, yağdan sabun alınma tənliyi. Y variantında alınacaq gliserin, 3 atomlu spirt, bir də C17H35COO natrium. Cavab Y. Üçüncüdə, metil asetatın. Baxın, əvvəla onu demək istəyirəm ki, mürəkkəb efir spirtdən, turşudan yaranır, bilirsiniz. Spirtdən H qopur, turşudan OH. Metil asetat. Metil orada spirtin radikalının adıdır. Asetat da turşunun. Asetat turşusu sirkə turşusudur. Yəni o üzə belə yazılacaq. Nəyə görə? Çünki üzə OH-ını itirib də. Metil də metil spirtindən gəlir. Metil spirti də H-ını itirir. CH3 OH-ın H-ı gedəndə qalır OCH3. Bax bu. Bunun üstə kalium OH gələndə sizə nə demişəm? Demişəm ki, mürəkkəb efirlər hidroliz eləyəndə spirt sərbəst çıxır. Turşunun isə duzu alınır. İndi bu hansı variantda var? Cavab D variantında. Dördüncü. Efirləşmə reaksiyanın tənliyini göstər. Efirləşmə reaksiyası spirtdən turşu arasında gedən reaksiyadır. Spirtdən turşu arasında. Turşu üzvü turşu da ola bilər, qeyri-üzvü turşu da ola bilər, amma mütləq oksigenli olmalıdır. Cavab ona görə B variantı. 5-də. Metil spirtindən akril turşusunun qarşılıqlı təsirindən hansı sinifə mənsub maddə alınır? Akril turşusu budur. Metil spirti də budur. Turşudan OH, spirtdən də H qopur. Nə alınır? Mürəkkəb efir üstə gəl su. D variantıdır. 6-da birləşmədən hansı mürəkkəb efirdir? Mürəkkəb efirləri ya belə tanıyırıq, ya belə tanıyırıq, ya da belə tanıyırdıq da. Düz deyil mi? Aha, indi bunlardan hansını da görəcəyik. Y variantına baxsaq, bu formula tabi olanı görürük. O birisi, sirkə turşusunun propil efiri nə deməkdir? Yəni, bu mürəkkəb efir sirkə turşusundan propil spirtindən yaransın. O da A variantıdır. Sirkə turşusu CH3COH, propil spirti də C3H7OH. 8-də. Hansı turşu maye yağların tərkibinə daxildir? Baxın, maye yağların tərkibinə daxil olması üçün doymamış turşu olmalıdır. Doymamış ali karbon turşusu. Baxın, palmitin, stiarin, palmitindən stiarin doymuş ali karbon turşulardır. Onlar bərk yağ yaradır. Doymamış alilər olen, linol, linolen. Onlar da maye yağlar yaradır. C variantı. 8-də C. 9-da hansı turşular gliserinlə mürəkkəb efir verir? Mürəkkəb efir gliserinlə hansı turşular? Əlbəttə ki, oksigenli turşular. Çünki deyir ki, hansı turşuların gliserinlə mürəkkəb efiri bərk yağdır. Bərk yağı yaradan doymuş ali karbon turşularıdır. Palmitin, stiarin. 2-lə 4. Aydındırmı? 9-da B. 10-cu sualda. Yağların qələvi məhlulu ilə hidrolizindən sabunlaşmasından hansı maddə əmələ gəlir? 10-cu sualdakı soruşduğu şey 2-ci sualdakıdır. Görürsünüz? Yağların sabunlaşması deyir. Yağ nədən yaranır? Ali karbon turşularının gliserinlə əmələ gətirdiyi mürəkkəb efirdir. Düz deyilmi yağ? İndi biz burada nə edəcəyik? Və bizə nə deyir? Gliserin və uyğun karbon turşularının duzları. Çünki bizə onu deyir də. Deyir, yağların qələvi məhlulu ilə hidrolizindən. Yağların qələvi məhlulu ilə hidrolizindən
Bax, Y variantında nədir? Yağın üstə qələbi gəlib. Yağı qələbi ilə hidroliz eləyib. İndi orada nə alınacaqdı? Gliserin alacaqdı, bir də ki, sabun alacaqdı da. Yəni, ali karbon turşusunun duzunu yaradacaq. Cavab B variantı. 11-ci sualda hansı sırada yalnız mürəkkəb efirlər? Bayaq dedim də, RONO2. Əgər RNO2 olsa, o nitro birləşmədir. RONO2 olanda mürəkkəb efirdir. Belə. Yəni, buna uyğunları seçirik. O da C variantındadır da. C variantında. 12-də sintetik yuyucu maddələrin tərkibi nədən ibarətdir? Sintetik yuyucu maddələr ali spirtlərin sulfat turşusuna əmələ gətirdiyi turş mürəkkəb efirlərin natrium duzlarıdır da. Y variantı. Natrium duzları, ha. A variantında çaşdırıb kalsium duzu yazıb səhv. Polimetil, propil metakrilatın. Bax, metakrilat budur. Metakrilat budur. Akril var, metakril turşusu var. Bu metakrildir. Bunun üstə propil spirti gəlir. Metakril turşusunun üstünə propil spirti gəlir. Propil spirtinin üstünə metakril turşusu gəlir. Plusda su çıxır. Turşudan OH, spirtdən H qopartdım. Aydın oldu mu? O da nədədir? D variantındadır. Etil metakrilatın etil etil metakrilatın. Bu da hansı variantdadır? Bu yazdığım D variantındadır. D. Akril turşusunun metil efiri. İndi mən gedirəm akril turşusunu yazıram. Bir də metil efiri. Akril turşusunun metil efiri o deməkdir ki, akril turşusu metil spirtinə reaksiyaya girir. Üstə gəlsin. Bu hansı variantda verilir? B variantında. Nə deyirsə, onları reaksiya aparıb alınan mürəkkəb efirin formuluna baxırıq da. Hansı mürəkkəb efir bərk yağların əsas tərkib hissəsidir? Bərk yağı yaradan hansıdır? Bərk yağları yaradan doymuş ali karbon turşulardır. C17H35, sonra C15H31. Amma gliserinlə də, çünki yağı gliserin yaradır axı. Gliserin də A, B, Y-də var. Çünki gliserin 3 atomlu spirtdir. O da Y variantında. Y variantındakı bir qollara baxın. Gliserinə birləşən turşular ali doymuş karbon turşulardır. Amma A, B-dəki yox. Oradakı olein zad var, linol var. Onlar doymamışdı. Onlar maye yağdı. 16-da nə oldu? Y variantı oldu. 17-də hansı mürəkkəb efir maye bitki yağlarının əsas tərkib hissələrindən biridir? Hansı mürəkkəb efir maye bitki yağlarının əsas tərkib hissələrindən biridir? Mayedirsə bu doymamışdır. Gliserin doymamışdan olmalıdır. Məsələn, A-da C15H31-i görürəm, bu doymuş turşudur. B-də C17H35 görürəm, doymuşdur. D-da vəbşə heç ali karbon turşusu verilməyib. C-dəki də etilen glikoldu, gliserindir. Cavab Y-dir. Gliserinlə doymamış ali turşu maye yağı yaradır. 18-də hansı maddə mürəkkəb efirdir? Mürəkkəb efir əlbəttə ki C variantı. C ilə D-nin fərqi nədir? Çünki bax, biri var ki RNO2, biri var RONO2. Bu mürəkkəb efirdir, amma bu nitro birləşmədir. Ona görə orada cavab nədir? C variantı. İkinci etilen glikoldu spirtdir. Y variantı sadə efirdir. D variantı nitro birləşmədir. A variantı da dihalogenli alkandır. Mürəkkəb efirlər hansı reaksiyalarla alınır? Əlbəttə ki efirləşməklə.
Deyir mürəkkəb efiri göstərin. Mürəkkəb efiri göstərmək üçün B variantıda RONO2-yə tabidir. B variantı. Aydındırmı? Birinci sadə efirdir. İkinci mürəkkəb efirdir. Üçüncü sirkə turşusunun anhidrididir. Sirkə anhidrididir. D variantı sadə efirdir. Y variantı sadə efirdir. 21-də deyir ki, bu mürəkkəb efiri almaq üçün baxın. O mürəkkəb efiri yazaq. Budur da o. Deyir bunu almaq üçün hansı maddələr cütünü götürüblər. Baxın, bunun nədən yarandığını bilmək üçün bunu hidroz eləyirik. Bir mürəkkəb efir turş mühitdə hidroz eləyəndə nədən alınıbsa ona qayıdır və bu spirt turşudan alınıb. İndi biz bunu qırırdıq. Hardan? Təhqiqat oksigendən turşunun OH-ını verirdik. Spirtin də H-ını. Bax belə. Nə alınırdı? Turşunan spirt alınırdı. Ona görə D variantına baxın. CH3COH, C3H7OH. 22-ci sualda 8,8 qram mürəkkəb efir hidrozə uğradıqda 3,2 qram metil spirti və doymuş bir əsaslı karbon turşusu alınıb. Baxın, onda mürəkkəb efirimizin formulunu belə yazırıq. CNH2 plus 1 COOH döyük. Oradan OH-ı qopartmışam. Spirt də CNH2 üstəgəl 1 OH-dır. Oradan da H-ı qopartmışam. Onda bura CNH2 üstəgəl 1 eləyir. Bunun üstünə su gələndə burada alınır CNH2 üstəgəl 1 C2 qat oksigen O H üstəgəl CNH2 üstəgəl 1 OH. Nədən alınıb sonra qaytardım. Mürəkkəb efirimi verib 8,8. 3,2 qram metil spirti alın. Spirti özü deyib pişnək spirtidir. Metil spirtidir, lap yaxşı. Turşuyu bilmirəm, amma spirti ki bilirəm, metil spirtindən yaranıb. Aha. İndi metil spirtini 3,2 verib. Bu da 16 da, yox, üzr istəyirəm. Bu 32-dir. İndi bunun emerini tapaq burada. Bu neçə eləyir? 14-in üstəgəl 60. Bax, bu vergülləri atıram. Bu 32-lər gedir. Nə qalır burada? 88 bərabərdir 14-in üstəgəl 60. N də bərabərdir 2. Turşuyu istəyir. Turşuyu istəyirsə N-i buraya qoy. C2H5COH. Ona görə 22-də C variantıdır. Bax, 23-də nə deyir? Etil spirti. Bir də doymuş bir əsaslı karbon turşusu. Bunlardan mürəkkəb efir al deyir. İndi 9,2 qram etil spirti. Bu da 46-dır. 20,4 qram mürəkkəb efir alınır. Aha, bunun emeri 14-in üstəgəl. Bu hissəni neçə eləyir? Bu hissəni ofşa hesablayaq. Deməli 3 dənə karbon var orada, 36, 6 da hidrogen, 42. 42-nin üstünə də 32 gələndə 74. Bu vergülləri ataram. Bundan bu gedər 2 qalar. 204-dən də 2 gedəndə 102. Bərabərdir 14-in üstəgəl 74. Bu da N eləyir 2-yə. N2-dirsə turşunun formulunu istəyir. N2-ni apar burada yerinə qoy. C2H5COOH. İndi bu turşunun içində neçə karbon var? Əlbəttə ki 3 dənə karbon var. D variantı. 24-də metil formiat üçün hansı ifadə səhvdir? Metil formiat, yəni qarışqa turşusundan metil spirtindən yaranan mürəkkəb efirdir. Uçucu mayedə düz deyir. Mürəkkəb efirdə düz deyir. Sirkə turşusundan yuxarıda qaynayanmaz axı. Karbon turşuları efirlərdən daha yuxarı temperaturda qaynayır. Səbəbi hidrogen rabitənin olmalıdır. Ona görə C səhvdir. Turşu bunlardan yuxarı temperaturda qaynayır. Efir sirkə turşusundan yox. 25-də metil spirti ilə mürəkkəb efir əmələ gətirmir. Oksigenli turşular mürəkkəb efir yaradır. Oksigensizlər yox. Sonu id olan oksigensizdir və mürəkkəb efir yaratmaz. Cavab Y. Maye yağların tərkibinə əsasən hansı turşu daxildir? Əlbəttə ki, doymamışlar. Olen, linol, linolen. Cavab variantı. 27-də
Hansı birləşmələrdən biri sadə, digəri mürəkkəb efirdir? A variantında. Birinci sadə efirdir, o biri mürəkkəb efir. 28. Hansı turşu bərk yağ əmələ gətirir? Doymuş ali. Palmitin istiyarını bilirik də, B variantı. 29-da maye yağlar hansı turşudan əmələ gəlir? Doymamış ali. Olen, linol, linolen. Cavab C variantı. 30-da hansı maddələrin qarışıqlı təsirindən metil formiat alınır? Metil formiat nədir bilsəm? Yəni metil spirtindən qarışqa turşusundan yaransın. Cavab 30-da D variantı. 31-də hansı maddələrin qarışıqlı təsirindən etil asetat alınır? Etil asetat nə deməkdir? Yəni etil spirtindən sirkə turşusundan yaranır. Etil spirti sirkə turşusu. B variantı. 32-də bitki yağları aiddir. Yağ dediyin şey mürəkkəb efirə aiddir. Niyə? Çünki yağ spirtdən, turşudan yaranırdı. Ona görə. 32-də C-dir. 33-də enə 1 qoy, orada nə alınır? O birisində enə 2 qoy. Burada nə verir? CH3, C2 qat oksigen, O, C2H5. Aha, bu da mürəkkəb efirdir də. A variantı. Bu nədən yaranıb? Etil spirtindən, asetat turşusundan. Etil asetat. 34-də enə 1 qoyanda nə alınır? O birisində nə alınır? İndi sirkə turşusu və metil spirti. Metil asetat alınır da. Metil asetatdır bu. Ona görə A variantı. Yağları hansı spirt yaradır? Gliserin. Y variantı. Hansı maddə molekulunda mürəkkəb efir qrupu yoxdur? Bax, o mürtəzənin içərisində verilən hasında yoxdur. B variantına baxsaz görərsiniz ki, orada yoxdur. Sonra 37-də metil metakrilat. Bilirsiniz ki, o budur. Bax, metil metakrilat budur. Bax, belə deyim. Metil spirtindən metakril turşusundan yaranan mürəkkəb efir. Hətta bu polimerləşəndə də üzvü şüşə alınır da, bilirsiniz. Nəysə. İndi burada pi rabitəni görürsən, bir dənədir. Çünki tək qatlar sigmadır. 2 qatın biri sigma, biri pi, 3 qatın biri sigma, 2-si pidir. Sigma rabitəni asan yolla tapa bilərsən, nə təri? Biz demişik ki, alifatiklərdə sigma rabitə ümumi atomun sayından bir əysikdir. Bunu yığaq. 5 karbon var, 2 oksigen var, 8 dənə hidrogen var. Burada neçə atom var? 15, 1 əksik, 14 dənə sigma var. Yo, üzr istəyirəm. Pirabitə buna fikir verdim. Burada 2 dənə 2 qat var, üzr istəyirəm. Ona görə burada 2 pi var, 2 pi. Hə, 2 dənə 2 qat var. Axı biri radikal hissədədir, biri funksional qrupda. Cavab Y. Hansı maddə etil spirtindən efir yaratmır? Mürəkkəb efir. Oksigensiz turşular yaratmaz. O da sonu İ-lə qutarır. D variantı. 39-da hansı birləşmələr suda yaxşı həll olur? Bax, birinci sintetik yuyucu vasitələrdir. Elə bil, yox, belə deyək də, biz belə danışıq. Yox, sintetik yuyucu vasitə dediyimiz şey ali spirtlərin sulfat turşusundan əmələ gətirdiyi mürəkkəb efirin natrium duzudur. Materialda da yazmışdım ki, niyə sintetik yuyucu vasitə çox suda yaxşı köpüklənir? Niyə? Çünki demişdim ki, onun kalsium, maqnezium duzları suda yaxşı həll olur. Ona görə bir düzdür. İkinci yadınızdadırmı? Deyirdim ki, sabun çox suda pis köpüklənir. Niyə? Çünki ali karbon turşularında kalsium, maqnezium duzları suda həll olunur. Üçüncüdə o saxaratdır da, hamımız bilirik ki, suda yaxşı həll olur. Axırıncı çöküntüdür. Çünki axırıncı niyə sabun çox suda pis köpüklənir? Çünki ali karbon turşularının kalsium, maqnezium duzları suda həll olunur. Ona görə. Cavab nədir? Həll olanlar 1-3. 40-da hansı maddə suda həll olmur?
Ali karbon turşularının kalsium, magnezium duzları suda pis həll olur. Ona görə də sabun coz suda pis köpüklənir. Bu biliyimizə görə cavab Y variantında 41-də. Hansı maddə suda həll olur? Ali karbon turşularının natrium duzu bərk sabundur, kalium duzu maye sabundur. A variantı sabundur və həll olandır. Efirləşmə reaksiyası nə deməkdir? Spirtdən turşu arasında getməlidir. Turşu mütləq oksigenli olmalıdır da mürəkkəb efir alacağıq axı. 42-də ona görə B variantıdır. 43-də spirtdən turşu getməlidir, turşu da oksigenli olmalıdır, A variantı. 44-də hansı reaksiya vasitəsilə maye yağı bərk yağa çeviririk? Baxın, maye yağ doymamışdan yaranıb. Bərk yağ doymuş turşudan yaranıb. Doymamışı doymuşa çevirmək üçün üstə hidrogen gələr səndə. Alınan yağda margarin istehsalında istifadə olunurdu da. 44-də C-də. 45-də yağlardan gliserinin alınması. Yağdan gliserini necə alarsan? Yağdan gliserini necə almaq olar? Əlbəttə ki, yağı hidroz eləyərəm. Yağ nədən yaranır? Gliserinlə ali karbon turşusundan. İndi yağı hidroz eləsək, gliserinlə ali karbon turşusu çıxacaq da. Nədən alınıb sona qayıdır da? Ali spirtlərin sulfat turşusuna əmələ gətirdiyi turş mürəkkəb efirinin natrium duzu sintetik yuyucu vasitənin tərifidir. Y variantı. 47-də ali karbon turşusunun natrium duzu bərk sabundur. D variantı. Ali karbon turşusunun kalium duzu maye sabundur. B variantı. Deməli, 1 mol yağın tam hidrolizindən neçə mol turşu alınır? Baxın, 1 mol yağ hidroliz eləyəndə bilirik ki, oradan alınır 1 mol gliserin, 3 mol da turşu. Niyə? Çünki gliserin 3 atomlu spirtdir, onun 3 dənə qolu var. Ona görə də o mürəkkəb efir yaradanda 3 mol turşu istəyir. İndi də hidroliz eləyəndə 3 mol su lazımdır ona. Hidroliz eləyir 1 mol gliserin. Bir dəqiq. Bu nədir? Üzr, bir dəqiq. Yağ hidroliz eləyəndə 1 mol gliserin, 3 mol turşu alınır dedim. Aha, və buraya da 3 düşür də əmsallaşdıranda. Aha, indi 1 mol yağ, yağın üstə 1 mol yazdım. Molun altı əmsal. Neçə mol turşu? X mol. Molun altı əmsal. Bu neçə eləyir? 3. İndi məhsulu tapmışam deyə çıxım məsələlərində aldığımı verilən faizə vurub 100-ə böləcəm. Cavab ona görə 49-da C variantı. 90-da. İndi burada nə deyir? Burada bu dəfə deyir ki 1 mol yağ. Yağın üstə 1 yazdım. Molun altı əmsal. Neçə mol gliserin? X bu da 1. Buradan bu neçə eləyir? 1. Yenə bu tənlikdə məhsulu tapdığım üçün aldığımı verilən faizə vurub 100-ə bölürəm. Cavab 0.5 Y variantı. 51. Hansı sxemlərdə efirləşmə reaksiyası düzgün əks olunubdur deyir. Biz bilirik ki, turşu spirtdən gedəndə turşu oksigenlidirsə mürəkkəb efir alınır. Turşudan OH, spirtdən H qopur. 1 düz, 2 səhv, 3 düz, turşudan OH, spirtdən H. Ona görə nədir 51-də? C variantıdır. Elə? 1-3. 52-də də səhv istədiyi üçün cavab yalnız 2 deyil mi? Yo, 3 də səhvdir. Turşudan OH, spirtdən H qopmalıdır. Ona görə cavab 2-3 Y variantı. İndi birinci sxem nə deyir ki orada? Baxın, sualın şərtində aşağıda yazıb ki 1 ilə 2-nin tənliyindən nə alınır? Birinci də spirtdir, ikinci də spirtdir. Spirtdən spirt sadə efir verər. 1 ilə 3-də. Birinci spirtdir, üçüncü turşudur. Spirtdən turşu mürəkkəb efir verər. 2 ilə 3-ə baxıram. Biri spirtdir, biri turşudur. O da mürəkkəb efir verir. 53-də nə oldu? C variantı. Sadə efir, mürəkkəb efir, mürəkkəb efir. Sonra 54-də hansı maddə polimetil metakrilatın monomeridir? Polimetil metakrilat. Bu bizim metakril turşumuz. Bu da metil spirtindən yaranan. İndi polimetil metakrilat monomeri təbii ki budur da. Bu da hansı variantda görürəm? D variantında. Baxın. Sonra 55-də hansı maddə maye yağlara yaradır? Maye yağ. Maye yağ doymamışdan yaranır. Olein, linol, linolen. Ali doymamış karbon turşuları. C variantıdır. Hansı efirin hidrolizindən alınan turşu mis 2 hidroksidi
mis 1 oksidə qədər reduks eləyir. Alınan turşu. Baxın, biz demişdik ki, yeganə turşudur ki, qarışqa turşusu kupr MOH2 ilə oksidləşməyə, bir də gümüş güzgü reaksiyası verir. Qarışqa turşusu da orada A variantında görsənir də. Çünki o maddi hidroz eləyəndə qarışqa turşusundan metil spirt yaranacaq. Cavab A. 57-də. Propion turşusunun propil efiri. Propion turşusunun propil efiri. Yəni propil spirtindən propion turşusundan yaranır. Bunu natrium hidroksidlə hidroz eləyəndə nə deməkdir? Bu zaman turşunun duzu alınır. Spirt sərbəst çıxır. Aydın oldu mu? Cavabımız nədir burada? Seçək də. Yox, bir dəqiqə. Turşunun duzunu yaratdım və spirt alınacaq da C3H7OH. Aha, indi bu cavabımız hardadır? B variantındadır da. Ha, propil spirti və propion turşusunun duzu. Metil formiyat. Metil formiyat budur. Metil spirtindən formiyat turşusundan yaranır. Bunu yandıranda nə alınır? CO2 su. 2 karbon var. 4 hidrogenə görə 2. İndi 6 dənə oksi buraya 2 düşür. Tənliyi yazdıq, əmsallaşdırdıq. Mol nafta əmsal. Əmələ gələn karbon qazı. Görək neçə mol alınır. İndi bu karbon qazı əhəngli sudan keçirdik. Kalsium OH2-dən. Bilirsiniz ki, alınır kalsium karbonat üstə gəl su. Əmsala ehtiyac yoxdur. Karbon qazını 0,2 aldım. Buraya yazdım. Mol nafta əmsal. Neçə qram kalsium karbonat? X bu da 100. Buradan da bu deyir 20 qram. Cavab nədir? A variantıdır. Nisbi molekul kütlələri bərabər olan doymuş bir atomlu spirtdən doymuş turşunun reaksiyasından alınan mürəkkəb efir. Baxın, spirtdən turşu reaksiya girib, verib bizə mürəkkəb efir, üstə gəl su. Əmsala da ehtiyac yoxdur. Turşudan OH, spirtdən H qopur. Spirtdən H, turşudan OH qopur, mürəkkəb efir plus su alınır. Əmsala da ehtiyac olmur orada. Bunların emerlərini eyni yazıb. X yazdım. Bunun emerini 102 yazıb. Bunun emeri 18. İndi olar mı? Bunları maddə kütləsinin saxlanma qanununa görə eləyək. 60 eləyir elə. İndi spirtin formulu. Emeri 60 olan spirt hansıdır? Bunun emeri 14 en üstə gəl 18 döyük. Buradan en eləyir 3. En 3'dür. Mənə deyir ki, spirtimiz enin yerinə buraya 3 qandan alınır. C3H7OH B variantı. 59'da B. 60'da hansı reaksiyadan bərk sabunu alınır? Bərk sabun nədir? Bərk sabun ali karbon turşularının natrium duzlarıdır. O da cavab C variantıdır. Ali karbon turşusunun üstə natri karbonat gəlib. C17H35COO natrium üstə gəl CO2 üstə gəl su alınacaq. D variantı maye sabun olacaq. Onda 61'də də elə D variantıdır. 60C, 61D. 62'də nə üçün natrium istiarət çox suda pis köpüklənir? Çünki bilirsiniz ki, ali karbon turşularının kalsium, magnezium duzları suda əlli olmur. Ona görə. Y variantı. Etil formiyat. Etil formiyat burada. Etil spirtindən qarışqa turşusundan yaranır. Hidroza uğrayır, bəli. Mürəkkəb efirlər həm turş mühitdə, həm də qələm mühitdə hidroz eləyir. Mürəkkəb efirdə düzdür. 6 hidrogeni var, düzdür. Natrium OH-la bəli, hidroz eləyir, spirt alınır, bir də turşunun duzu alınır. Uşaqlar, mürəkkəb efirlər karbon turşularından yuxarı temperaturda qaynaya bilməz. Əksinə, karbon turşusu mürəkkəb efirdən yuxarı temperaturda qaynayır. Çünki karbon turşularının hidrogen rabitəsi var. Səhv istədiyi üçün onda Y variantıdır 63'də. 64. Metil akrilat. Akrilat bu da. OH-ını qopartmışıq. Metil akrilat spirtdən. Metil spirtindən mürəkkəb efir yaradıb. Aha. Metil akrilat budur. Hidrogenləşir, bəli, çünki doymamışdı. Polimerləşir, bəli, çünki doymamışdı. Pisi var. Hidroza uğrayır da düzdür.
Mürəkkəb efirdir, o da düzdür. İndi deyir, əgər deyir bunu sənə atılmış gəlsək nə olar uşaqlar? Əlbəttə turşunun duzu alınır. Spirt sərbəst çıxar. Onda C variantını səhv yazıb. Yağlar üçün nə doğrudur? Ali karbon turşularının qliserinlə əmələ gətirdiyi mürəkkəb efirdir, düzdür. A düzdür. Elə bizdən onu istəyir də, düzdür. A variant. Hidroz uğramır. Niyə? Niyə ki? Yağ mürəkkəb efirdir. 2 cür hidroz eləyirlər. Turş mühitdə spirtdən turşu alınır. Qələm mühitdə isə spirt sərbəst çıxır, turşunun duzu alınır. Yaxşı mı? Ona görə 65-də A variantıdır. Düz olanı istəyirdi də, elə adı. İndi deyir, bax, bu bir mürəkkəb efir veribdir. Mürəkkəb efir. Mən deyir, bax, bunu nədən almışam? Sizə öyrətmişdim də, bir mürəkkəb efirin nədən almışıqsa, onun üstə su gələk, hidroz eləyək. Nədən alınıbsa ona qayıdır. Öz öyrətmişdim ki, təhqiqat oksigendən qırırsınız. Turşunun OH-ını bərpa eləyirsiniz. Və spirt isə də təzdən çıxır. Bax, belə. Aydındır mı? Ona görə burada nədir? Y variantı. Sonra indi 67-də də yenə təhqiqat oksigendən qırırıq. İndi elə qırmalıyıq ki, hər tərəfə bir oksigen düşsün də, yəni. Onda o qarışqa turşusudur. Qarışqa turşusudur. Yox. Bax, buradan qıraq da bir dənə 10 göstərim, əsas məsələ. Belə yazmayıb. Belə deyil. Bu təhqiqat oksigen qırmalısan. Elə qırmalısan hər tərəfə bir oksigen düşsün. Bu qarışqa turşusudur. Bu da spirt, ikili butil spirti. Bu gör harda var. Cavab D variantına baxın. 6 hidrogen olan mürəkkəb efir. Neçə pisi, neçə sigması var. İndi diqqətlə eşidin. Məndən doymuşdan danışır. Mürəkkəb efirlərin formulu belə deyilmi? Belə deyilmi? Ahistə ol. 6 hidrogeni varsa, bu necə yazım? C3H6O2 düzmü deyirəm? 6 hidrogeni varsa 2 N6-ya bərabər eləyəndə N3 çıxdı. C3H6O2-dir. Bilirsiniz ki, doymuş mürəkkəb efirdən danışır. Onsuz da mürəkkəb efirdə də funksional hissədə bu onsuz da var həmişə. Ona görə burada da pi rabitə var. Doymuşdursa, deməli radikal hissələrdə pi yoxdur da. Pi bir dənə var, o da funksional hissədə. Bir pisi var. Bəs sigmasını necə tapaq? Nə demişdik biz? Alifatiklərdə sigma rabitə ümumi atomun sayından bir əksikdir. Burada 11 dənə atom var, amma 10 dənə sigma olacaq. Aydındır? D variant. 69-u da sərbəst yazın. 70. 70. Yağın üstünə qələbi gələndə nə alınırdı? Yağ nədən yaranıb? Spirtdən, turşudan. İndi biz onu qələm mühitdə hidroz eləyəndə 67-ci sualdandır da. Yox, bunlar turş mühitdə hidrozdur. 64-də izah eləmişdim, bax. Hə, yağı qələm mühitdə hidroz eləyəndə yağ nədən yaranıb? Yağ mürəkkəb efirdir də. Yağ yaranıb spirtdən, turşudan. İndi mən bunu qələm mühitdə hidroz eləyəndə demişəm ki, spirt sərbəst çıxır. Bir də turşunun duzu alınır. Onsuz da spirti özü göstərib yazıb gliserin. Deməli, burada turşunun duzu alınacaq. Yağ da yaranır nədən? Gliserinlə ali karbon turşusundan. Görsən, hidroz eləyəndə gliserin sərbəst çıxıbdır sağda. İndi deməli, X ali karbon turşusunun natrium OH gəldiyin üçün ali karbon turşusunun natrium duzudur. Bu da bərk sabun adlanır da. Y variant. 71-də də kalium OH gəlib. Deməli, orada maye sabundur. A variant. Trinitrogliserin. Uşaqlar, trinitrogliserin nədir? Gliserin 3 atomlu spirtdir. Trinitro, yəni gliserin 3 mol nitrat turşusundan girir. Elə bil, bax, trinitrogliserin budur, bax. Mən burada neynədim? Gliserinin H-larını qopartdım. Nitrat turşusu necə yazılır? HNO3. OH-ını çıxardanda nə qalır? Bu da bax, trinitrogliserin. Mürəkkəb efirdir də. Niyə? Çünki spirtdən, turşudan yaranır, bax. B variantı. 73-də. O reaksiyanı aparsaq. Turşudan OH qopdu. Spirtdən də H. Mürəkkəb efirdir, əlbəttə ki. Sadə efir deyil. Sadə efir spirtdən yaranır. Mürəkkəb efir spirt turşudan yaranır.
Siniflər arası izomeri butan turşusudur. Mürəkkəb efirlər karbon turşularından izomerdir. Burada da neçə karbon var? 4. Deməli 4 karbonlu turşu bunun izomeridir. Bəli. Butan turşusundan. Ona görə A variantıdır. 74-də nədir? Bilirsiniz ki, bir atomlu spirtlər 2 cür dehidratlaşır. T böyük 140-da alken, T kiçik 140-da sadə efir verir. İndi bu T kiçik 140-a gedəndə sadə efir verəcək. Dimetil efir alınır. Siniflər arası izomeri etil spirtidir. Bəli, sadə efirlər bir atomlu spirtlərlə izomerdir. Mürəkkəb efirlər isə karbon turşularından izomerdir. Bəli, bununla bu izomerdir. Baxın, emerləri eynidir. Simmetrik sadə efirdir. Bəli, sağla solu eynidir. Mürəkkəb efir deyil, səhvdir. Ona görə 74-də nədir? 1-lə 2-də variant. O birisində də alınacaq bu. Simmetrikdir, bəli. Sağ solu eynidir. Siniflər arası izomeri butil spirtidir. Bəli. Butil spirtində də 4 karbon var. Bunda da. Onsuz da turşunan spirtdən sadə efir izomerdir də. Siniflər arası izomer. Bunların da emeri eynidir deyə götürdüm. Mürəkkəb efirdə səhvdir. Cavab 1-2. B variantı yəni. Uşaqlar, bugünkü testimizin izahı bu qədər. Növbəti testimizin izahında görüşənədək. Sağ olun.